Bu dəfə sözləri testin içində öyrənək. Birinci onların mənasını özünüz tapmağa çalışın. Əgər tapa bilmədinizsə, onda mənə qulaq asın. Quarrel. Quarrel nə deməkdir? Azərbaycan dilində mübahisə mənasını daşıyır. A mine, mədən deməkdir. An argument, o da mübahisə deməkdir. A precious metal, qiymətli metal. Deməli, quarrel sözünün mənasını verən söz B variantındakı an argument sözü idi. Hər ikisi mübahisə mənasını daşıyır. Quarrel sözü yadımızda qalsın deyə onu cümlədə istifadə edək. Əsas söz bizdə quarrel idi, ona görə onu deyirəm. My brother and I had a small quarrel about the TV. Yəni, mənim qardaşım və mənim televizora görə bir mübahisəmiz oldu. İkinci söz brawl. Brawl sözünün mənası nədir? Brawl səs-küylü bir davadır mənasını daşıyır. O sözü tapmalıyıq, o mənanı tapmalıyıq. A heated discussion, gərgin müzakirə deməkdir, amma dava deyil. To cry loudly, ucadan ağlamaq və ya qışqırmaq mənasını verir. A noisy, violent fight. Fight, vuruş, dava deməkdir, düzdürmü? Brawl da demişdim ki, hay-küylü, səsli küylü bir dava mənasını ifadə edir. Bəli, brawl sözünün mənası a noisy, violent fight. Məsələn, there was a brawl outside the stadium after the game. There was a brawl outside the stadium after the game. Yəni, oyundan sonra stadionda bir dava oldu, səs-küylü bir dava oldu. Persuaded. Persuaded sözünün mənası inandırılmış. To persuade, inandırmaq. Persuaded, inandırılmış. O sözün mənasını verən söz hansıdır, onu tapacağıq. Fooled, yəni aldadılmış. Fool sözü axmaq, aldanan mənasındadır. Fooled, aldadılmış. Convinced, inandırılmış. Nəyəsə əmin olundurulmuş. Saddened isə bir tərəfindən kədərləndirilmiş. Saddened. Deməli, persuaded sözünün sinonimi, eyni mənanı verən, izahı verən söz B variantındakı convinced sözüdür. Convinced. Məsələn, she persuaded me to try the new restaurant. She persuaded me to try the new restaurant. Yəni, o məni yeni restorana getməyə, cəhd eləməyə inandırdı. Yəni, mənə inandırdı ki, o restorana getməyə dəyər. O mənada inandırdı.